İkinci Qarabağ müharibəsində Azərbaycanın qazandığı şəksiz qələbə Ermənistanda bloklanmış situasiyanın yaranmasına səbəb oldu və erməni cəmiyyətində siyasi prosesləri, erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Fərqli məcrada cərəyan etməsinə gətirib çıxardı. Müharibədən sonra Qarabağda yaşayan ermənilərlə bağlı da Azərbaycanın milli maraqlarına cavab verən proseslər müşahidə olunur. Əldə etdiyim məlumata görə Xankəndidə yaşayan ermənilərə məxsus mülklərin satışı ilə bağlı son bir ay ərzində müxtəlif platformalarda 5000-ə yaxın elan yerləşdirilir. Hazırda Qarabağda 25-30 min arası erməni yaşayır. Əsasən 3-4 otaqlı mənzilləri satışa çıxaranlar orta imkanlı erməni ailələridir. Xankəndidə yaşayan ermənilər mənzilləri, torpaq sahələrini və ticarət obyektlərini tələsik sataraq oranı mümkün qədər tez tərk etmək istəyirlər. Müşahidələr və proseslərin təhlili göstərir ki, ermənilər Xankəndidə yaşamağın gələcək perspektivlərini görmürlər və İrəvanda hökm sürən dərin ümitsizlik Xankəndidə qabarıq şəkildə özünü büruzə verir. Digər tərəfdən Fərux Yükəkliyi və digər ərazilərdə Azərbaycan ordusunun apardığı hərbi taktiki tədbirlər cavan erməni nəslinin nümayəndələrinə ciddi şəkildə mənfi təsir edir. Onlar başa düşürlər ki, İrəvanda səngimək bilməyən siyasi çəkişmələr və bütün bunların fonunda Azərbaycan ordusunun uğurlu addımları onların gələcək imkanlarını sıfırlamış olur. Xankəndidəki ermənilər Azərbaycan əsgərlərinin buranı tezliklə ələ keçirəcəklərini bildirir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.